9-cu planet adlandırılan və ölçüsünə görə Plutona bənzəyən cırtdan planet Eris 2005-ci ildə Günəş sisteminin uzaq nöqtələrində gizləndiyi aşkar edildikdən bəri məmmalı olaraq qalır. Tədqiqatçıların dediyinə görə, Eris buz qabığının altındakı qayalıq suxurlara malikdir. Onun yeraltı maye okeana malik olduğu güman edilir. Kaliforniya Universitetinin planetlər üzrə tədqiqatçısı Frances Nimmo-nun sözlərinə görə Erisin tarixinin hansısa bir nöqtəsində qayadakı buzların əriməsi üçün kifayət qədər isti olub. Bununla da bütün qaya mərkəzə doğru hərəkət edib. Astronomların fikrincə, ən böyük cütdan planet olan Eris unikaldı və geniş elmi tədqiqatların mövzusudur.